Salam əziz və hörmətli dostlar, hər vaxtınız xeyir olsun. Mən dünəndən bəri aldığım bir xəbər məni çox narahat elədim və bununla bağlı sizdən öz fikirlərimi bölüşdürmək istəyirəm. Belə ki, demək, dünənləri mən sosial mediyadan aldığım məlumata görə Azərbaycanda 7-ci sinif Azərbaycan tarix kitabına demək, Qarabağın adı Arçaq kimi qeyd olunubdur. Düzü, ben elə bildim ki, bu kimsə bunu bizlə zarafat eləyir. Bunu aydınlaşdırmaq üçün mən öz yerlim və qohumum, demək, Həsən Həmzəyevə müraciət elədim ki, mənə öyrənin görün, doğrudan mı belə bir şeylər var və oradan o şəkilləri çəkin, onun arxasından nəşriyyatın müəllifi və nə qədər çap olunubdur, harada çap olunubdur, bu vaxtdan mənə məlumat verir. Bugünlər aldığım məlumata görə faktlar doğrudur. Demək, Azərbaycan Respublikasının, baxın, nə deyirəm? Artıq mən bugünlərdə eşitdim ki, Azərbaycanda erməni dili tədris olunur. Mən biraz sevindim ki, yəqin ki, düşmənimin dilini bilirlər. Amma belə indi başa düşürəm ki, Azərbaycanda erməni dilini öyrənmək, yəni biz Ermənistana birləşmək kimi bir siyasət gedir artıq Azərbaycanda. Və bunun da bir başa cavablıyı Azərbaycanın Ermənistana birləşdirilməsi, Azərbaycanda erməni təbliğatının aparılması birbaşa Azərbaycan dövlətinin prezidentinin demək məsuliyyətidir. Yəni bu günləri ölkəni başlı başına qoyubdur. Və elə bu onu göstərir ki, bu onu birbaşa göstərir ki, Azərbaycan hakimiyyəti ermənilərə xidmət edir. Nəyə görə deyirəm? Mən bu yaxınlarda Los Angeles'da baş verən hadisələrdə ermənilərin Azərbaycan prezidentinin ağzına ot qoyub, onu heyvan kimi otarmasının səbəbini baxanda dedim ki, bunlar niyə bu qədər naşıqı belirlər? Azərbaycan hökuməti kimi bunlara eləmən yaxşılıq heç bir yerdə eləmir. Bəli, doğrudan da hələ nə qədər yaxşılıq eləsələr, ermənilərin gözü döyülür. Baxın, görək nə olub, nələr olubdur. Azərbaycan Respublikası Təhsil Nazirliyinin 7 avqust 2014-cü il 869 nömrəli əsası ilə, əmri ilə hazırlanmış 7-ci sinif tarix kitabı. İnanmayanlar gelib bu kitabı açıb baxa bilərlər. Kitabın müəllifləri Yaqub Mikailoğlu Mahmudlu, Sabir Əbdüloğlu Ağayı, Babək Əkbəroğlu Xubyarov, Həcər Kəmaləddin qızı Əlişov, Əlişova, Leyla Əhliman qızı Hüseynova, Sevil Səbxan qızı Bəhramova olublar. Bu kitab demək 2016-cı ildə kitab təsirliyin, demək təsir nəşriyyatının Bakı, demək Azərbaycanda Xoyski küçəsi 121 ünvanda yerləşən təsir nəşriyyatında dərc olunub. Və çox maraqlı bir hadisədir ki, baxın, bunların içində bu kitabın müəllifləri bir nəfər deyil ki, deyim ki, bu bir nəfər səhv eləyib, iki nəfər deyil səhv eləyib, üç nəfər deyil səhv eləyib. Bu kitabın 6 dənə müəllifi var. Ya balam, ay bu kitabın müəllifləri siz, erməniyə mi xidmət eləyirsiniz, siz erməni misiniz, ermənidən əmələ gəlmişsiniz? Siz bu qədər yəni hörmətsiz deyə bilirsiniz. Baxın, hələ ən gülüncü vəziyyətinə baxın ha. Gör bu ölkədə ziyalı nə günə düşüb ki, kitabın direktoru Tofiq Nəcəfli, tarix və fəlsəfə doktoru. Süpürüm sənin o doktorluğuna da, süpürüm sənin o alimliyinə də. Sən nə qədər şərəfsiz adam olarsan ki, sən öz millətinin tarixini sən dəyişəsən. Sənə bu haqqı, sizə bu haqqı kim verib ki, siz... Biz bu günləri ermənilərə nəyi sübut eləyək? Biz ermənilərə nəyi sübut eləyək? Siz deyin, biz nəyi sübut eləyək ki, siz bilə-bilə Qarabağ kimi torpağı götürüb Arçaq yazırsınız. Xəritələrdə Arçaq kimi göstərirsiniz. Sizə bu haqqı kim verir? Kim verir? Ay Yaqub, Mikailoğlu Mahmudlu. Kim verir? Ay Sabir Əbdüloğlu Ağayı. Kim verir? Ay Babək Əkbəroğlu. Deyəsən, bu dünyasını dəyişib. Xudyarov, Nəcəf Kəmaləddin qızı, Həcər Kəmaləddin qızı Əlişova, Leyla Əhliman qızı Hüseynova, Sevil Səbxan qızı Bəhramova. Kim verib sizə bu haqqı? Bu qədər də ədəbsizliyi olarmı? Bu qədər də xalqa xəyanət olarmı? Siz utanmadınız mı, ölmədiniz mi bu qədər şəhidlərimizdən? Siz bugünləri əsirlikdə qalan o qızların yerinə siz olmalıydınız. O əsir əskərlərimizin yerinə sən olmalıydın Sabir, sən olmalıydın Yaqub, sən olmalıydın Babək, siz olmalıydın, sən olmalıydın tarix və fəlsəfə doktoru Tofiq Nəcəfli, sən olmalıydın, sən şərəfsiz olmalıydın. Siz yəni bu qədərmi milləti
saygısızlık edirsiniz, bu kadar mı Azerbaycan şehitlerinin ruhuna hürmetsizliği edirsiniz? Siz ne haqla Azerbaycan ərazisini ermeni ərazisi kimi göstərə bilirsiniz, ermeni adıyla? Yani bu kadar həyatsızlığın da bu kadar dərəcəsi olur. Hələ altından da bir kitabın görür, ne yazırlar? Müəlliflik hüququ korunur. Kimsə bunu kopya eləyə bilməz, kopya eləyə bilməz, paylaşa bilməz. Tüpürüm sizə də, sizin yazdığınız kitaba da, oxuduğunuz təhsilə də, aldığınız tərbiyyə də. Siz bu kadar mı şərəfsizlik edirsiniz öz millətinizə qarşı? Bu kadar mı xəyanət edirsiniz öz millətinizə qarşı? Siz necə ola bilər ki? Baxın, bu kitab nə qədər, neçə min nüsxə ilə çap olunubdur bu kitab? 49.500 nüsxə ilə çap olunub, özdə pulsuz. 49.500 ədəd kitab Azərbaycanlı balalarına artsaq təbliğ edir. Qarabağın artsaq olmasını təbliğ edir. Siz bunu hansı haqla yazmışsınız bu kitabı? Ay baş bilənlər, ay təhsil naziri, ölmüsən mi? Yerə girəsən səni. Vicdansız, şərəfsiz, vətən sadan xain köpək uşaqları. Nə haqla siz götürüb Qarabağı, mənim torpağımı siz necə artsaq eləyə bilərsiniz? Mənim gənc nəsilimə siz Qarabağı necə artsaq kimi bildirə bilərsiniz? Necə? Mən sizə o haqqı vermişəm mi? Mən vermirəm, ona görə mən sizi təhqir edirəm. Ona görə mən sizə deyirəm, siz alçağın alçağısınız. Siz şərəfsizsiniz. Sizin atanız, ananız ermənidən olandır. Sizin nəsliniz, kökünüz erməniyə bağlı bir. Mənim illərdir mənim çəkdiyim həsrət, Qarabağ həsrəti, bəlkə siz çəkmirsiniz. Nə haqla siz mənim torpağıma artsaq adı verib, mənim gənc nəsilimə siz artsaq deyə bunu yedirirsiniz. Hansı haqla? Niyə bu kitablar yığılmır? Əziz valideynlər, baxın uşaqlarınızın kitabına. Cırın həmin səhifəni, qoyun həmin uşağın o vaxtda məlumatı olmasın. Yandırın o kitabları. Gedin, baxın, görün, kitabxanalarda varsa, alın, yandırın bu kitabı. Özünüzün yüzünüzü qorxursunuzsa göstərmək, özünüzü göstərməyin. Amma əlinizi çəkin, o kitabı yandırın. Bu şərəfsizlərin adına bir söyün bunların ölüsünə, dirisinə. Hansı haqla, hansı haqla bu şərəfsizlər mənim torpağıma artsaq adı verirlər? Mən bunu kim, heç kəsə icazə verməmişəm. Çünki mənim o artsaq dediyin torpaqda mənim əzizlərim uyur. O artsaq dediyin torpaqda mən bu günləri 27 ildir vətən deyirəm. Sən mənim torpağımı necə erməni adı eləyə bilərsən? Sən mənim gələcək nəslimə necə erməni adını təbliğ eləyə bilərsən? Siz hansı haqla təhsil nazirliyi? Təhsil nazirliyi o dövr ki, bilmirəm kim olub o dövrdə, 2014-cü ildə təhsil naziri. Ay şərəfsiz, ay vicdansız. Namusunu, əxlaqını plas atan ermənidən betər. Hansı əsasən sən bu əmri vermişsən ki, sən bu kitabı çap elə. Yaxşı, bu kitabın əmrini vermişsən. Sən təhsil naziri kimi, ölkənin gənc nəslinə təlim tərbiyə verən, tarix dərsi verən bir kitabı hiç açıb varaqlamadınız mı? Kör gözlərinizlə bir baxmadınız mı görəsiz bu kitabın içində nə yazılıb? Ay müəlliflər, gözünüz kör idi mi? Nə qədər pul aldınız? Şəxsiyyətinizi neçəyə sattınız? Neçə manata sattınız bu kitabı yazanda? Bu kitabı yazanda şəxsiyyətinizi neçə manata sattınız ki, Qarabağı siz artsaq elədiniz? Sizdə heç vicdan deyilən şey yoxdur mu? Sizdə heç insanlıq deyilən şey yoxdur mu? Heç şəhid ailəsinin gözünün içinə baxdınız mı? Baxdınız o şəhid ailə atasına nə dedi? Dedi, mən çörəyi qoyurdum, cibimi aparırdım, özüm ac qalırdım. Amma yeganə oğluma yedizdirirdim. O da getdi vətən oğluna şəhid oldu. Bugünə qədər əsirlikdə övladını gözləyən ailələr var. Bugünə qədər mənim kimi bir çox dəfə o uşaqlığım keçən o yerlərə əyaq basmaq arzusu ilə bugünə qədər yanıb yaxılan mənim kimi yüzlərlə insan var. Siz bunu necə eləyə bilərsiniz? Necə eləyə bilərsiniz? Ay şərəfsizlər, ay vicdansızlar, ay namusunu, əxlaqını pula satanlar. Necə apardınız o pulu uşaqlarınıza yedirdiniz? Mən istəyərdim mənim bu səsimi sizin övladlarınız eşitsin. Sizin evlatlarınız eşitsin, başa düşsünlər ki, onların valideynləri onlara çörək pulunu bizim Qarabağda əsirlikdə olan qızlarımızın ah naləsini eşitmədən, şəhidlərimizin o sızlayan ruhunu duymadan bizim o işğalda olan torpağımızın adına artsaq deyirlər. Ayıb olsun sizə.
Hayır olsun size. Sizin kimi vicdanını, şerefini satan adamlara ben Azerbaycanlı demezdim. Siz Azerbaycan'da asılmalıydınız. İran devleti kimi bir devlet olsaydı, sizi gerek asaydı. Sizi gerek asaydılar. Çünkü siz bu millete en büyük hayanet ediyensiniz. Ramiz Mehdiyev'i de olsun, təhsil naziri de olsun, müdafiye naziri de olsun, prezidenti de olsun, milli meclisi de olsun. Hamınız satkınsınız bu millete. Hayanet edirsiniz hamınız. Gözünüzden gelsin bu milletten yediğiniz pullar. Ve çoğunu balalarını sağlığına yedirsin. Siz insana el od koyursunuz ki, Alov güllesinde ermeni bayrağı fırlanır. Ermeniler gelir Bakı'dan rahat. Ermeniler gelir Azerbaycan'da vəzifeler işleyir. Ermeniler Azerbaycan dilini öğrenip Azerbaycan gelirler Azerbaycan'da her ne istiyorlar eliyle. Biz de yatmışıq. Ona göre yatmışıq ki bizde 5 manat pula göre vicdanını satan belə müəlliflər var. Bak bu müəlliflər. Bak bu müəlliflər. Yağublar, Sabirlər, Babəklər, Həcərlər, Leylalar sevirlər. Heyf o adlar o Sevil, heyf o Babək, heyf o Həcər adlarına ki adınızı doğrultmadınız. Şərəfsiz oldunuz. Milləti satdınız. Əziz dostlar, xahiş edirəm. İctimailəşdirin bunu. Bu kitabı harada görürsünüzsə, onu qaralayın onun üstünü. Heç olmasa, heç olmasa uşağınızın dərsliyində harada artsaq görürsünüzsə, orada götürün öz qələminizlə, qara qələminizlə yazın Qarabağ. Artsaq qoymayın qala. Qoymayın uşaqlar artsaq sözünü öyrəşsinlər. Qoymayın onların dilində artsaq nədir, gedib onu axtarıb, bir günləri bilmədiyi bir məclisdə, bir xarici vətəndaşların yanında Azərbaycanda artsaq deyilə bir yer Azərbaycanlı uşaqların ağzından çıxmasın. Bu bizim millətimizə, bizim xalqımıza, bizim şəhidlərimizə, bizim əsirlərimizə ən böyük xəyanət. Bizim ölülərimizə ki, hansı ki bu günləri məzarlarını gedib ziyaret edə bilmirik. Mən sizə ixtiyar vermədim. Ay şərəfsizlər, mən sizə ixtiyar vermədim mənim Qarabağ torpağımın adını siz artsaq qoyasınız. Erməni mənim düşmənimdir. Bəs siz mi kimsiniz? Siz ermənidən iki qat artıq düşmənsiniz. Allah sizin bəlanızı versin. Xahiş edirəm, xahiş edirəm. Mən paylaşmışam öz sosial mediamda kitabın müəlliflərinin adını da, nəşriyyatını da. Buna baxdım. Tofiq Nəcəb. Necə almışsan o diplomu? Pulla mı? Şərəfini satan-satan mı almışsan o fəlsəfə elmləri namizədi? Tarix fəlsəfə doktoru. Tarix fəlsəfə doktoru. Tüpürüm sənin o doktorluq diplomuna. Sənin tarixdən başın çıxmır ki. Sən stupid adamsan. Sən qanmırsan ki, sən öz torpağını erməni torpağı adlandırırsan. Sənin nəyə lazımdır o diplom? Sən haranın doktor olmuşsan? Kimin doktoru? Sən ancaq qoyun eşek doktoru ola bilərsən. Sən insan doktoru ola bilməzsən. Fəlsəfə doktoru ola bilməzsən. Elm doktoru ola bilməzsən. Çünki sənin elmdən xəbərin yoxdur. Əziz dostlar, mən çox xahiş edirəm. Paylaşın bunu. İctimailəşdirin bunu. Niyə xalq öz etirazını bildirmir? Buna ictimai qınaq olmalıdır. Eləyin bunları. Belə şeyləri eləyin. Azərbaycan xalq ayağa qalxdı. Türkiyəni gətirdilər. Bu günləri Türkiyə gələcək, Azərbaycanı qutaracaq. Hə, qızın ikinci adaqlısı çıxdı. Oradan da Putinin qonaqlarını dəvət elədilər. Rəqs eləyənləri çıxartdılar onun qabağını. Oldu bu da Azərbaycan hökuməti. Yəni, bunu ilə Azərbaycan hökuməti Putinə dedi ki, bax, ha, mənim də bir qardaşım var, çağırıb gətirərəm. Bəstirində bu torpaqları satdınız. Vicdanınız olsun. Əziz dostlar, paylaşın. Xahiş edirəm. 7-ci sinifdə oxuyan uşaqlarınız varsa, açın onların bir tarix kitablarına baxın. Mən paylaşmışam onların kitabları. Kimlər yazıbdır, nə cür yazıbdır. Kitabın səhifələrində şəkillər mən atmışam. Paylaşın bunu, ictimailəşdirin bunu. Etirazınızı bildirin. Sizin uşaqlarınıza bilərəkdən ermənilik təbliğ olunur. Siz niyə susursunuz, niyə dinmirsiniz? Hani ölkənin mətbuatı? İta daşı atırsan jurnalistə deyil. Mətbuata deyil, informasiya agentliyinə deyil. 5-6 jurnalistdən başqa heç kəs səsini çıxartmır. Razborkalarla məşğuldur Azərbaycanda jurnalistlər bu saat. Hərəsinə bir şey verir, ağzına bir tikə çörək atırlar, ağzını yumurlar. Hamısı kim getsinlər Bayram Nurlu'nu, nə bilim, zirzibilə onları reklam eləsinlər. Bəs ölkədə olan bu vəziyyətə, sizin o uşaqlarınız böyürür, mənim uşağım Amerikada böyürür. Sizin uşaqlarınız böyürür ölkədə.
Necə eləyə bilərsiniz ki, sizin uşaqlarınız öz torpağına erməni torpağı kimi baxsın? Dillənin də niyə dillənmişsiniz? Qapınızı gəlib döyəndə qışqıracaqsınız. Hamınız hay-həsir salacaqsınız ki, aman qoymayım, mənə ziyan elədilər. Amma hamınızın qapınızı döyüləcək. Çünki bu günləri sizin uşaqlarınız burada ermənicə təbliğ olacaqlar, səhər uşaqlarınızla bunu aparıb Qarabağda qırdıracaqlar. Arçaqda qırdıracaqlar sizin uşaqlarınızı, bu şərəfsizlər. Diqqətinizə görə təşəkkürlər.